20 ilə yaxındır da, yəni bu jurnalistikadayam. Və hardasa bir il işsiz qaldım. Qəzetdə işləyirdim də, hansısa qəzetdə işləyirdim, işsiz qaldım və evdəkilər bilməmək üçün, çünki Allah ölümümüzə rəhmət eləsin, atam sevinirdi ki, Allah ölümümüzə rəhmət, sevinir ki, qızımın adı var ya qəzetdə, bax. Yəni, hə, Afət, Zeynalı var, Rahil qızı var, görsən mənim qızımdır. Yəni, ən azından, bilmirəm də, mən də öz övladlıq borcumu belə onlar istəyirdim qaytarmaq. Köşəyə belə yazılar yazırdım onda. Yəni, bir müddət işsiz qaldım və yalandan özümdən diktofon gəzdirirdim. Özümün diktofon vardı, yəni qəzətdə onda. Göyə ki, mən işləyirəm, işdən çıxmamışam. Amma heç kim bilmədi ki, mən gedib restoranda qab yiyirdim. Onu heç kim bilmədi. Və çünki istəmirdim. Atamla, anamla heç vaxt istəmirdim ki, onlardan ata mənə yol pulu ver mənə, nə bilim, ayana nə filan bir şey verən, dedim ki, mən öz yolumu özüm seçəcəm. Mən bu yolu seçmişəmişə, yəni mən sizdən heç bir şey istəmirəm, yardım istəmirəm. Əlimdə mənim çinimdə olsun, bu mənim bəsdir.